Tural İsmailov Gəncədə boya başa çatmış bir igid idi. Döyüşlərə könüllü yazılmışdı. Hərbi paltar geyinməyi, hərbçi olmağı çox sevir, çox istəyirmiş. Bu sevgisindən dolayı döyüşlərə atılan Tural, atasının xəstəliyindən dolayı da çox gənc yaşlarından həyata atılmalı olmuşdu. Fəhləliyə edən və zəhməti ilə qazanmasından qürur duyan gənc, anasına, atasına baxır və bacısının qeydinə qalırmış. Özünü dərk etdiyi gündən hər zaman sevdiklərini canından çox düşünürmüş. Belə ki, döyüşlərə gedənə qədər sinəsini ailəsi yolunda, döyüşə çağırılanda isə vətən yolunda sipər etmişdi. Döyüşün ən qızğın anlarında ailəsi ilə danışmaq imkanı tapan zaman yenə yalnız onları düşünür, bir-birinə yaxşı baxmalarını, narahat olmamalarını və özlərindən müğayyət olmağı tapşırırmış. Anası isə hələ də övladının şəhid olmasına inanmır, bir gün zəng edəcəyi, bir gün geri dönəcəyini tam qəlbi ilə güvənir. Çünki Toğrul ailəsini çox sevirdi və anasına Şuşaya bayrağı sancıb qayıdacam demişdi son danışığında. İgidin sözünün üstündə dura bilməməsinin tək səbəbi isə vətənə olan sevgisinin özünə, tanıdıqlarına, hətta ailəsinə olan sevgisindən daha çox olması idi. Mən İsmail Nurəddin Fəridin oğlu. Oğlum işgüzar idi. Oğlum oktyabrın 5-də getdi. Könüllü, öz könüllən çağırıldı, getdi. Deyirdi ki, mən hərbiyə gedəcəm. Vətənpərvər idi. Deyirdi ki, mən yaxşıyam. Füzulidə idi, Füzulidən də getdi Şuşaya, aparılır Şuşaya. Baldızım oğlu var idi. Hə, vali. Çox axtardıq, tapmadıq, vali dedi. Vali tapdı. Uzun müddət mən ruhu xəstə idim. Zəng gəlib soruşurdu məni həmişə. İsmailovun anası Cəmşid qızı. Aşıq Ələsgər küçəsində olaraq. Gəncə şəhərində, 162B-də. Mən Turalın valideyniyəm. İsmailov Turalın Rəddin oğlu. Turalın valideyniyəm, şəhid anasıyam. Dedi ki, ay mama, mən gedib könlünü yazılarım. Dedim, ay o atan ruhu xəstədir. Mən də xəstəyim, yazılma. Dedi, yox mama, mən gedib yazılacam. Getdi, yazıldı. Dedi, atama deyim, atam xəstədir, ürəyi dayanır. Dedim, heç nə yox. Sən sevirsən bu vətən uğrunda. Gedib döyüşmə, mən də istəyərəm. Əlini giyindi, dedi ki, mama, mən gedirəm. Dedim, heç, onda bildi ki, gedir. Heçin atasınla görüşdü, dedi, ata. Mən gedirəm vətən uğrunda döyüşməyə. Özünüzdə müğayyət ol. Ata, özünə bax, məni fikirləşmə. Həmişə özünü fikirləş. Dedi, bacı, həmişə atama yaxşı bax, məni əvəz elə. Bacısı dedi, mən sənə əvəz eləyənmərəm, ayqa, mən sənə əvəz eləyənmərəm. Allah qoysa, sən sağ salamat gələrsən, atanı baxarsın. Birinci ayın 5-nə kimi əlaqamız oldu, danışırdı, həmişə danışırdı. Deyirdi ki, ay ata, özünə bax, özünə müğayyət ol, mən yaxşıyam. Mən deyirdi ki, çox yaxşıyam, özünüzə, həmişə elə deyirdi. Bir gün mən ağlayanda dedi, ana, mən bayrağı uşaqda özüm sancıq gələcəm. Çox ağlı idi, çox kamallı idi. Qusardan nasos niyə getdi, düşdü. Heç vaxt mənə deməzdi ki, mama, mənə pul yolla. Bilirdi ki, bizim vəziyyətimiz çox pisdir, dolanışımız çətindir. 15 yaşından oğlum işləyirdi, atası ruhu xəstədi. Bizə o baxırdı, yəni o bizə baxırdı. Oradan maaş verirdilər, mən onun yanına gedəndə. Bacımın oğlunla, valiyyə ilə deyirdi ki, alay mama, 20 manatın var, ala yol pul elə. Deyirdi ki, alay mama, bunu yol pul elə. Mənim atam xəstədir, qazananınız yoxdur. Özünün canı üçün elə ağıllı idi ki, elə kamallı idi ki. Əsgərlikdən getməmiş deyirdi, fəlləlik eləyirdi. Əl qavar idi, çox qoçaq idi, şuurudu. Bir qonşu ondan inciməzdi, çox ürəkli idi. Eləcə deyirdi ki, ata, sən mənim rəyimsən, parçamsın. Həmişə zəng eləyəndə əsgərlikdən deyirdi özünə bax. Deyirdi, gəzməyə gedirəm. Deyirdim, bu fəhlə paltarını. Bir də gördüm, əlləri aşır. Dedim, ay, bala, əlini yaşır. Deyirdi, ay, mama, külük vurmuşum, əlim onun üçün yarır. Bazı verirdim, götürürdü, çəkirdi. Gedib xəlbət ağlayırdım, gəlirdi ki, görürdüm, ağlayırdı. Deyirdi, ay, mama, fəxrlə ki, məni kimi oğlun var. Mən atama baxıram, sizə baxıram, bacıma baxıram. Həmişə elə deyirdi. Həmişə vayenli formalarını giyinirdi, özünün canlı şəkil çəkirdi. O qədər xoşlayırdı vayenliyi. Ma deyirdi, qoy vayenli də qalım orada, əsgərdə gəlməyim. Xeyli axı müddət danışdıq. Burada Çasta bir 10 gün, 15 gün təlim keçildi.
Özündə telefon var, danışırdı. Çasta apardım yoldaşıma, atasına. Atasıyla görüşdü. Dedi, ayata, mənim canıma and iç ki, ağırmıram. Atası oğlunun canına and içdi. Dedi, ay oğul, bu canın içi ağırmıram. Ancaq ağrıyırdı. Ağrıyırdı atası. Mən də ağladım. Dedi, ana, sən mənim canımı ağlama. Qurulu ol, mən quruluyam. Mən ürəklə gedirəm, fəxr eləyirəm. Bir də zəhv vurdu ki, mən Füzulidəyim. Sonra da zəhv vurdu, Şuşadayım, ay mama. Uşaq onda döyüşlərin axıra kimi davam elədi. Axırıncı zəngi oldu ki, mama, Şuşadayım. Hey, gördüm, balamdan zəhv yoxdur. Özümü ora vurdum, bura vurdum. Kimin nümrəsini vururum, zəng eləyim, nümrələri tapmıram, bilmirəm. Sonra xalası, bacım oğluna zəng elədim ki, avilik, qadın alın. Mənim balamdan xəbər yoxdur. Demə, bu çoxdandan zəhv gəlməmişdən xalası oğluna axtarılmış. Bacımın oğlu xalası oğlumu bir müddət axtardı. Sonra bacımın qızı bizə gəldi. Gələndə dedim ki, balamdan xəbər varmı? İkisi də gəldi. Dedi ki, balan yaralıdır. Səriyə dedi ki, balan yaralıdır. Hə, məndən gizlətdilər. Deyəndə qızın üstünə yürüdüm. Mən ürənə saniyə dedilər, ay bacısı. Dedi ki, yaralıdır. Qaqam yaralıdır. Dedim, evi yox, təkin müharibə əhlisi olsun, qıçasının biri olmasın, balam salamat olsun. Heçinə xəbər verdi, sonra bir əmim oğlu var, Eliş. Hey, ondan əlaqə saxlayırdı, danışırdı. Ona zəhv vurdum, zəngi açmadı, demə, balam ölübmüş. Mənə demədi balamın xəbərini. Dedi ki, balan yaralıdır. Sonra da telefonuna zəhv vurdum, zəhv çatmadı. Sonra balam qapıya gələndə gördüm tabutlar, balam ölüb. Balam şəhid olub vətən uğrunda, Şuşada, döyüşlərdə davam eləndi. Balama nişan aparmışam. Ancaq inanmıram balam ölüb, ümidlə yaşayıram. Balama çıxıb baxa bilmədim. Ümidlə yaşayıram balama. Hələ balam ölməyib, balam gələcək. Səviskərə nişan apardım balama. Şəhid olub, xonçalar tutdum. Ancaq inanıram ki, balam sağdır. Balam öldüyünə inanmıram mən. Balama baxa bilməmişam ölümünə. İnana bilmirəm. Balam öldüyünə inanmıram. Heç inanmıram. Əliyev Valeh Vaqifoğlu. Mən şəhid İsmailov Turalın xalası oğluyam. Hərbi xidmətə çağırılanda o deyirdi postoyanlı mən döyüşlərdə olacağam belə. Yəni istəyirdi özü, yəni qulluq eləmək istəyirdi vətənə. Postoyanlı məndən zəhv vururdu, məndən danışırdı. Yəni dedi ki, mən Jü Füzulidəyəm. Dedim xala oğlu, ehtiyatlı ol. Yəni düşmən bizim üçün yoxdur. Düşməni məhv eləməlisən. Özündə telefon var idi, öz telefonu var idi, öz telefonla əlaqə saxlayırdı. Sonra zəng elədi ki, yəni ad deyə bilmirdi hardayam, hərf deyirdi də. Regionların baş hərflərini deyirdi, yəni bir-bir pillə-pillə getdikcə deyirdi. Axırıncı səfər ayın 5-i idi, məndən əlaqə saxladı, səhər-səhər idi. Saat 11-in yarısı olardı. Dedi, şükür Allah salamatçılıqdır, amma yəni qabağa yenə irəliyəcəyik, yəni şükür Allah torpaqları al-ala gedirik. Ondan sonra axşam idi, zəng elədi ki, xala oğlu, mən rap irəli gedirəm. Yəni bunu dedim, axşam saatlar idi, saat 7-in yarısı olardı. Dedi ki, biz komanda verilib, Ali Başkan komandanımız, yəni komanda verib, yəni qabağa irəliyirik. Ondan sonra 5-indən sonra yəni məlumat tuta bilmədik. Ayın 15-i günü idi. Horadizdə yəni tanış var idi. Onunla əlaqə saxladım. O çerez-çerez onun əlindən yəni maraqlandıq, tapdıq. Şəhid olubdu. Şuşada gedən döyüşlərdə yəni iştirak eləmişdi. Şuşa Xocavənd istiqamətində mühasirəyə düşübmüş. Bir taborun əskərləri, yəni hamısı 2-3 yaralı qalıb. Yəni, öz əsker yoldaşı da gəlmişdi, yəni dəfn olunan gün. Özü söhbət elədi ki, yəni belə oldu, yəni getdik mühasirəyə düşdük, yəni mən yaralandım, geri qayıtdım, qayıda bildim. Yəni, nətər deyim, bir dənə mən bir şey olsun da, nəsə də mən haradasa bir dənə bir şey olsun, bir kəlmə zəncimə özünü yetirirdi. Yəni, elə mərd uşaq idi, yəni ziyarı uşaq idi. Xatirələrimiz də, o qədər xatirələrimiz var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. İçində də mənim xalam oğlu, yəni şəhidlər ölməz və vətən bölünməz. Mən Əliyevə Səriyə Vaqif qızı, İsmailov Turalın xalası qızı.
Ayın 5-də zəng elədi. Bacı, özünüzdən müayət olun. Mən gedirəm. Məndən heç vaxt narahat olmayın. İndi başa düşdüm ki, xalam oğlu atasından da, anasından da çox vətənini sevirmiş. Mən onun ruhu qarşısında baş əyirəm. Bütün şəhidlərə borçluyuq. Onun xatirələri çoxdur. Ağıllı xalam oğlu. Yeni il gələndə zəng eləyirdi xala qızı. Uşaqları götür şəhərə gedək. Qardaşım zəng elədi. Heç inana bilmirəm. Deyirdim ki, xalam oğlu sağdır. Harada olsa zəng eləyəcək. Qardaşım zəng elədi ki, ağlaya-ağlaya telefonda zəng eləyəndə dedim, qaqa, nə olub? Nə olar, deyə, nə olub? Deyə bilmədi. Dedim, rəhmətə gedib. Dedi, bəli, Allah rəhmət eləsin. Məkanı cənnət olsun. Adil Zəhorov Qoşqaroğlu. Sadiq Zəhorov Qoşqaroğlu. Sada gedən qızqın döyüşlər zamanı qəhrəmancasına şəhid olan İsmailov Tural Nürəddin oğlu, Allah səni rəhmət eləsin, məkanını cənnət olsun. Şəhidlər ölməzdi, vətən bölünməzdi. Qarabağ Azərbaycandır. Mənim xəyallarım var. Mənim öz dünyam var.